Masallıda mikroavtobusla UAZ markalı minik avtomobil toqquşub. Hadisə rayonun Qarğalı kəndi ərazisində baş verib. Sürücülər xəsarət almasalar da mikroavtobusda olan qədirli kənd sakinləri. 1971-ci il təvəllüdlü İlhamə Malik qızı Salayeva, 1977-ci il təvəllüdlü Südabə Furud qızı Cəmalova və 1980-ci il təvəllüdlü Günel Beytulla qızı İslamova müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar təcili tibbi yardım xidmətinin köməyi ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır.